Hanımla hər vaxtınız xeyir olsun. Qışa hazırlıq haqqında sizə kiçik bir bilgi verim. Əziz hanımlar, evdə olan yay aylarında bazardan aldığınız hər hansı bir növələrdən, məsələn, qara qarağat, ərik, qırmızı qarağat, gilas, gavalı, bax, çiyələk, mən burada çiyələyi artıq bir aydan çoxdur ki, saxlamışam. Yəni bunu göstərmək istəyirəm ki, eyni rəngi görürsünüz, görüntüsü eyni. Nə eləmək lazımdır? Bütün meyvələri yumadan, çünki görürsünüz, onun üzərində qoruyucu təbəqə var, o zədələnir. Yumadan, baxın, belə salafan torbalara yığırıq və bərk-bərk tükürük ki, içərisində hava keçməsin. Düşdükdən sonra, baxın, bu formada bəh-bəh tükürük. Belə, çoxlu düşdükdən sonra soyuducunun buzluq hissəsində nə vaxta qədər istəyirsiniz qalır. Üç qədər açıq bir oxşurəndə və yaxud hər hansı bir deserdə dekor edə bilərsiniz, bəzək edə bilərsiniz. Bax, mən sizə bir aydan çox da etdiyim çiyələkləri göstərmək istəyirəm. Bir aydan sonraki bunlar soyuducunun buzluğundadırlar. Yarım saat bunu saxlasaq, öz qaydalarını düşəcək. Odur ki, hazırlayın qışa siz də övladlarınız üçün əlinizin altında belə meyvələrdən olsun, hər hansı bir şirniyyatı bişirdikdə dekor edə bilərsiniz. Hazırlayın qışınızı.